səs itirməyimizə səbəb 10 ay əvvəl seçkilərdə iştirak edən kəsimin bu dəfə seçkiyə getməməsi oldu. Bu barədə Türkiyə Prezidenti Recep Tayyip Erdoğan AKP-nin iclasında deyib. Qurulduqdan yalnız 15 ay sonra bizi iqtidara layiq görən, hələ 10 ay əvvəl seçkilərdə partiyamızı birinci edən, indiyə qədər bütün seçkilərdə yanımızda olan, nəhayət son 22 ildə tam 17 dəfə seçkilərdə bizi dəstəkləyən millətimizin 31 martda bizi nə üçün CHP-nin gerisində qoyduğunu yaxşı analiz etməliyik deyə Türkiyə Prezidenti bildirib. Qeyd edək ki, 31 martda Türkiyədə yerli idarəetmə orqanlarında seçkilərdə hakim Ədalət və İnkişaf Partiyası əhəmiyyətli dərəcədə səs itirib və müxalif Cumhuriyyət Xalq Partiyasına məğlub olub.